Azərbaycan Respublikası, Rusiya Federasiyası prezidentləri və Ermənistan Respublikasının baş nazirinin imzaladığı üçtərəfli bəyanata əsasən, Azərbaycan ordusunun bölmələri Noyabrın 25-də Kəlbəcər rayonuna daxil olub. Bu barədə məlumatı Müdafiə Nazirliyi yayıb. Bölmələrimizin bu istiqamətdə hərəkətini təmin etmək məqsədilə mühəndis işləri başa çatdırılıb. Qoşunların hərəkət marşrutu üzrə çətin keçilən dağ yolları minalardan təmizlənir və istifadəyə hazır vəziyyətə gətirilir. Gün ərzində Kəlbəcərdən foto və video materiallar təqdim olunacaq.